Salamlar, Atılsarı TV xəbərin növbəti buraxılışını təqdim edirik. Studiyada Ramiz İdris oldu. 8-ci Global Bakı Forumunun 3-cü günü keçirilir. Sonuncu gün Cənubi Qafqaz regional inkişaf və əməkdaşlıq üçün perspektivlər, Qərbi Balkanların dəyərləndirilməsi, rəlliyə gedən yol, Şərq tərəfdaşlığı proqramı, potensialı nədir mövzuları müzakirə olunur. Panel formatında keçirilən müzakirələrdə Cənubi Qafqaza davamlı sülh naminə Ermənistanın öz siyasətini köklü şəkildə dəyişməsinin vacibliyi də önə çəkilir. Ermənistan Azərbaycanın əzəli torpaqlarını işğal etməyə köklənib, lakin uğursuzluğa düşər olub. Hazırda vəziyyət tamamilə dəyişib. İşğalçılıq siyasəti Ermənistanın müstəqilliyinə, iqtisadi potensialına zərər vurub. İki ölkə arasındakı sülh eyni zamanda onun inkişafına təkan verəcək. Azərbaycan torpaqlarını 30 il işğal altında saxlamasına baxmayaraq, Ermənistan yaxşı qonşuluq münasibətləri qursa, ərazi iddialarına son qoysa, bu ona xeyir gətirəcək. 30 il Azərbaycan və Türkiye olarak biz de barış olması için Ermenistan'ın Birleşmiş Milletler kararına göre, AGİT kararlarına göre topraklarından vazgeçmesi düşünerek çaba gösterildi ama sonuç alınamadı. O nedenle Azerbaycan için konuyu kendi toprağını kurtarmak zorunda kaldı. Şimdi herkesin şunu anlaması lazım. Yeni bir dönem başlıyor bu bölgede. Bölgenin barışa, istikrara ve insanların refahına ihtiyacı var. 44 gün ərzində azad etdiyimiz ərazilərin sevinci ilə yanaşı itirdiyimiz qəhrəmanların acısı ilə ürəklərimizi yönədi. Onları tanıdıqca şəhidlik zirvəsinə həqiqətən də ancaq seçilmişlərin yüksəldiyinin bir daha şahid oluruq. Bugün Şuşa istiqamətində gedən döyüşlərdə şəhid olan Fuad Xankişiyevin əbədiyyətə qovuşmasından bir il ötür qəhrəmanımızı birgə tanıyaq. Uşaqlıqdan o idmanı yaman sevirdi. Ama gördüm elə daş zat qaldırır. Biz apardıq, onu idmana qoyduq. Yaxşı idmansıydı. Nailiyyətləri çox idi. 24 yaşlı Fuadı doğmaları hələ də dəcəl, qorxusuz bir uşaq kimi xatırlayırlar. İdman kollecini bitirsə də, rəssam dizayner olub gələcəkdə bu sahədə uğurlara imza atmaq istəyirdi. Amma bütün bunlarla yanaşı ürəyində bir vətən niskili var idi. Tovuz döyüşləri bu qığılcımı bir qədər də alovlandırmışdı. Müayib olsa yaxşıda gedər vuruşaraq. Rəşəmi təmizləyərik. Oktyabrın 5-də cəbhəyə yollanan Fuad Xankişiyev Füzuli istiqamətində gedən döyüşlərdə qəhrəmanlıqla vuruşur. Sonuncu dəfə oktyabrın 30-da ailəsi ilə əlaqə saxlayan Fuad anasından halallıq istəyir. Mama-bala biraz zarafatlaşdıq, danışdıq, güldük. Elə dedi, haqqını halal elə. Yenə başa düşmürəm ki, bu, yəni, heç düşünməzdim ki, yəni, düşünmürdüm nəsə olacaq uşağa. Çünki Füzuli alınmışdı o məndən danışanda. Dedim ki, alınmış torpaqlarda nəsə olasıdır ki bunlara. Amma sən demə, bu kəşfiyyatçı kimi bunlar irəliyə gedirlərmiş, mədə bildirməyibdir. Noyabr ayının 3-də Fuad Şuşaya gedən yolda daşaltı istiqamətində döyüş yoldaşları ilə birgə şəhadətə qovuşur. O, ölümündən sonra Füzulinin azad olunması, Xocavəndin azad olunması, Şuşanın azad olunması, cəsur döyüşçü və vətən uğrunda medallar ilə təltif olunub. Fuad 24 yaşında əbədiyyətə qovuşsa da, yaratdığı əl işləri və vətən uğrunda göstərdiyi fədakarlıqla yaddaşlarda əbədi yaşayacaq. Tahirə Teymur qızı Ramin Mehdi, İTV Xəbər, Mingəçevir. Ruh şad olsun. Yaşat fondu tərəfindən Türkiyəyə göndərilən qazilərimizin müalicəsi uğruna davam etdirilir. Elə sıradakı sujetimizdə onların müalicəsinin necə getdiyi ilə tanış olacaq. Yaşat fondu tərəfindən qardaş ölkəyə göndərilən qazilərdən biridir Kamil Duniyev. Artıq müalicəsi yekunlaşan Kamil ölkəmizə dönməyə hazırlaşır. Mənim şəxsən müalicəm qurtarıb. Burada həkimlər çox sağ olsunlar. Əlbəttə ki, həkimlərin səyi nəticəsində əvvəlki, belə deyək də, sağlamlığımıza uyğun bir şəkildə biz ayaq üstə dura bilirik. Vətən müharibəsində ayağından yaralanan qazi Aqil Süleymanlı isə ölkəmizdə və Türkiyədə bir neçə dəfə əməliyyat olunub. Sonuncu əməliyyatdan sonra özünü daha yaxşı hiss etdiyini deyir. Bir əlləyiş var, yavaş-yavaş artıq qalxıb yeriyirəm. Həkimlər nə deyir? Həkim deyir inşallah ki, bir üç aydan sonra inşallah ki, sümüklər tam bərpa olunacaq. Qazi Ruzigar Mikailovun belindəki qəlpə əməliyyat olunaraq çıxarılıb. Hazırda əlinin müalicəsi davam etdirilir. Əlimdə biraz əyirlik, yəni işləmə funksiyası çox zəif idi. Mənə müraciət elədim Yaşat Fonduna. Çox sağ olsunlar, dəstək oldular, mənə gəldim bura.
Daha bir qazi Seymur İsmailov yeni əməliyyat olunub. Hələ bir müddət müalicə kursu keçici Seymurun arzusu vətənə yeriyərək dönməkdir. Həkimlər də deyir ki, müalicə olduq, tam bir il, iki il qədəri gedəcək, ondan sonra normal həyatına davam edəcəksən. Qazi Mehman Şirəliyev də müalicəsinin gedişindən razıdır. Qazimiz tezliklə ayağa qalxacağından əmindir. Deyəcəm, çox gözə keçdi əməliyyat. İnşallah yenidən özümüzü bərpa edib qayıdacaq yenə xidmətimizin başına. Digər bir qazi Samir Orucov isə reabilitasiya mərhələsindədir. Artıq səhətində xeyli irəliləyiş olan Samir həkimlərə təşəkkür etməyi də unutmur. Gəncədə olmuşam, sonra Bakıda olmuşam. Əyində 11 gündür bu gündən də buradayam. Sağ olsunlar, həkimlərimizin sayəsində yəni demək olar ki, mən yaşamağım 0 dərəcədə olub da yəni. Müalicəsi bitən qazi Adəm Məmmədzadə isə bu dəfə müayinə üçün buradadır. Avqust ayında Türkiyə müalicəyə gəldim, müalicəmi davam elətdirdim və sentyabr ayında geridən yenə doğma vətən Azərbaycana döndüm və indi yenidən Türkiyə kontrola gəlmişəm. Hazırda bu xəstəxanada 7 qazimiz reabilitasiya kursu keçir. Günlük ortalama bu hastalarımıza da 3-4 seanslıq bir reabilitasiyon proqramı arkadaşlarla birlikdə uyguluyoruz. Umarım ən qısa sürədə sonuçlar alacağız. Yaşat Fondu bizə zəfəri yaşadanların sağlamlığına tam qovuşması üçün dəstəyini davam etdirir. Ramin Hüseynov, Səma Hüseynova, Şəlalə Şəfiyeva, İctimai Televiziya, İstanbul. Və sonuncu xəbərimiz Türkiyənin Milli Müdafiə Nazirliyi Azərbaycan-Türkiyə qardaşlığının nümunəsi. Və salam mənim sizə bugünə və bu saata çatdıracaqlarım bu qədər. Studiyada Ramiz İdrisoğlu da digər baxışımızı da diqqətdən qaçırmayın. Görüşmək ümidi ilə.